günler, vaxtınız xeyir olsun. Real'dasınız. Real sizi en son haberleri çatdırmağa devam edir. Belə ki, Böyük Qayıdış layihəsi çərçivəsində Füzuli şəhərinə növbəti köç yola düşür. Biz de hal-hazırda Lökbətan rayonunun Qobu Park 3 yaşayış kompleksindəyik. Biz elə onların sevincinə şərik olmaq üçün bura yollanmışıq. Belə ki, 68 nəfərdən ibarət 24 ailə öz dədə-baba torpaqlarına qovuşacaqlar artıq bugün. Yəni bugün Füzulilərin günüdür desək, yəqin ki yanılmarıq. Onlar 31 ildən sonra öz dədə-baba torpaqlarına qayıtmağın sevincini yaşayırlar. Kimisi burada bir-birinə göz aydınlıq verir, kimisi isə sevinc gözyaşlarını boğulub. Hətta bəziləri elə indidən gedib oturublar ki, çünki onlar öz dədə-baba torpaqlarına getmək üçün tələsirlər. Elə mən gələn kimi onlarla həmsöhbət oldum və onlara göz aydınlıq verərək fikirlərini öyrənmək istədim. Həmsöhbət oldum və onlar bilirlər ki, hələ də onlara Füzuliyə qayıtmaq yuxu kimi gəlir. Artıq bir neçə il öncə onlara bu sözü desək, onlar bunu möcüzə hesab edirlər. Amma ancaq indi onlar öz doğma yurtlarına qayıdırlar. Və bunun üçün çox xoşbəxtdirlər. Və buna onlara yaşatdıqları üçün Prezident İlham Əliyevə və Azərbaycanın şanlı ordusuna öz təşəkkürlərini bildirdilər. Mənim saata çatdıracaqlarım bu qədər, amma siz kanalı dəyişməyin. Ən son xəbərlərdə xəbərdar olmaq istəyirsinizsə, Real izləməyə davam edin.